salamlayıram. Yurdumuza bahar gəlir rəsm müsabiqəsində iştirak edənlərinizə görə sizə çox sağ olun deyirəm. Sizin müəllimlərinizə, sizin valideynlərinizə çox sağ olun deyirəm ki, bu tədbirə belə yaxından qatılmışsınız. Həmişə olduğu kimi bu müsabiqə də bizim ictimaiyyət tərəfindən daim minnətdarlıqla qarşılanır və maraqla qarşılanır. Biz görürük ki, nə qədər böyük maraq var. 1800-dən çox bu müsabiqəyə deməli, iş təqdim olunub və ondan təxminən 700 müəllif edir bu. Və bu müəlliflərin deməli, yarısından çoxunun əsərləri artıq seçilibdir. Əsər də demək olar onlara. Əlbən, buyurun. Və bu əsərlər, burada nümayiş olunan bu balaca körpələrin əl işləri bizim doğma yurdumuzun bayramına, milli bayramımız olan Novruz bayramına həsr olunub. Və baharın gəlişini, insanların əhval-ruhiyyəsini, burada o balaca körpə uşaqların düşüncəsində olan Novruz bayramının təsvir müstəvisində əksi bizi çox belə sevindirir. Çünki onların hər birisi doğrudan da bir maraqlı, özünə məxsus dünya baxışını, dünya görüşünü, hər uşağın öz aləmini, öz bahar bayramına olan münasibətini göstərir. Mən sizin hamınızı bir daha salamlayıram. Qarşıdan gələn bayram münasibəti ilə təbrik edirəm. Sizin evlərinizə, ailələrinizə, valideynlərinizə can sağlığı arzu edirəm. Sizə də arzu edirəm o sağlığı. Ki siz böyüyəsiniz və gələcəkdə böyük rəssamlar olasınız. Bəlkə böyük rəssam olmasanız da siz gözəl vətəndaş olasınız, vətənpərvər insanlar olasınız və Azərbaycan dövlətçiliyinin inkişafına, Azərbaycan dövlətçiliyinin möhkəmləndirilməsinə öz töhfəsinizi verəsiniz. Bu tədbirin təşkil olunmağında bizimlə bərabər Xətai rayon icra hakimiyyəti, Azərbaycan Rəssamlar İttifaqı, Xətai Sənət Mərkəzi, Mədəniyyət Nazirliyi yaxından iştirak edib və bütün bu tədbirlərin, deyə bilərəm ki, ağırlıq yükünü, əziyyətini yenə də Xətai Sənət Mərkəzi öz üzərinə götürüb, bizim hamımızın əvəzindən demək olar ki, çox böyük zəhmət çəkibdir. Münsiflər heyəti dəyərləndiribdir bu deməli, işlərin seçilməsində, dəyərləndirmə münsiflər heyəti aparıbdır. İştirakçıların hər birinə indi diplomlar adlarını oxuyacaq yaxınlaşaq. Kimlərin ki, yəni adı çıxmasa, diplomları öz o işlərinin üzərində olacaq, oradan götürə bilərlər valideynlərlə bir yerdə. Mən fürsətdən istifadə edib bütün xalqımızı, bütün bizim yaradıcı insanlarımızı bu qarşıdan gələn gözəl milli bayramımız münasibəti ilə təbrik edirəm. Qoy yurdumuza həmişə belə bahar təravəti, bahar sevinci həmişə qismət olsun. Mən təşəkkürümü bildirmək istəyirəm bütün təşkilatçılara. Bu sərginin qurulmağında, bu müsabiqənin keçirilməsində zəhmətə, əməyə keçən hər kəsə. İndi də sözü Azərbaycan Rəssamlar İttifaqının katibi, xalq rəssamı Profesor Ağəli Məlimə verirəm. Buyurun, Ağəli Məlimə. Xoş olun, Məlim Məlim. Məlim Məlim ətraflı bir sərgi haqqında danışdı və qeyd etmək istəyirəm ki, doğrudan da hər il bu sərgi genişlənir və gördüyünüz kimi mindən çox əsər, bundan 700 əsər seçilir və bir gün bir qismi göstərilir, 300-ə yaxın. Sabah da 11 yaşından, 12 yaşından, 17 yaşına kimi. Əlbəttə belə bir sərgilərin olması bizim balalarımızın öz tarixini, keçmişini bilməkdə böyük rolündədir. Və əsərlərin səviyyəsi də çox artır. Mənə gəlir ki, burada müəllimlərin də böyük zəhməti var. Çünki onlar əsil müəllimlər, bizim balalarımız istiqamətləndirməkdədir. Ümumiyyətlə, son illəri Xətai Sənət Mərkəzi o qədər səhərlər açıb, o qədər gözəl layihələr var ki, son illər doğrudan bizim balalarımız hər uşaq şəkli çəkəndir. Amma son illər biz görürük ki, bizim balalarımızın sənədə məhəbbəti var. Çünki xalqları nə ilə tanıyırlar dünyada, onun mədəniyyəti məncə sənədindir. Mən hamımızdan Azərbaycan Rəssamlar İttifaqına və təşkilatçıları həmişə olduğu kimi dəyər nazirliyi, Xətai Sənət Mərkəzi, icra hakimiyyəti, təhsil nazirliyi sorunları bizim çox maraqlı, onda böyük əhəmiyyəti var. Hamımıza mən uğurlar arzulayıram, ballarımıza can sağlarsan. Təsəvvür edin ki, bizim bir gün 3 yaşından başlamış, 17 kimi uşaqlar işləyir. Bu böyük bir, bilirsiniz, hər həyatda, insanda məhəbbət istək olmazsa, heç də mümkün deyil əldə etmək. Mən hamısı bayram
münasibətinə gələn varlığımızı təbrik edirəm. Hamıza can sağlığına, Xətai Sənət Mərkəzi Zahid müəllimi uzun ömür üçün, qısa bir müddətdə bu Xətai Sənət özə Azərbaycan, təkcə Azərbaycanlıyı dünyada tanıdırdı. Azərbaycana gələn qonaqlar hara gəlir? Həmişə bu sərgi salonlar, bir uşaqların əsərləri ilə bizim Azərbaycan rəssamlarının əsərləri ilə danışırlar. Çox sağ olun. İndi də Aytəşə xanıma söz veririk. Ayin Nədris məsələ. Başına gələn təşəbbüs, hər birinə təbrik edirəm, neçə gözəl onlara bərəkət deyilərək inşallah. Böyüklər sözlərini dedi, rəssamlar sözlərini dedi, artıq bir sözə ehtiyac olmadı təbrik mənasında. Bu baxımdan ki, yəni böyüklərin yanında söz danışmaq elə bilirəm, düz gəlmək. Bir də yeganə bir şey var ki, onu deyim, uşaqların hamısı quaşla, karandaşlarla işləyib, belə deyək, qələmlərlə işləyib. Biz də rəssamlarımızla Leyla xanım və Zeynəb xanımla ortaq məxrəcə gəldik, söhbət elədik. Belə bir, bəlkə diqqətinizi cəlb edək, arxasında uşaqlar çərçivənin arxasında adını da belə adlandırmışıq, canlı sərgi. Onlar da arşın malalan, olmasın bu olsun və eyni zamanda Dərviş Məsəri Şah əsərindən obrazları canlandırırlar. Obrazları canlandırırlar. Məqsədimiz nədir? Məqsədimiz odur ki, milliyimizə, ənənəmizə sadiq qalmaqdır. Bir də haşiyə çıxım ki, bütün hamı, bütün tədris mərkəzləri, mərkəzlər hər biri uşaqları oxuyan uşaqlara ön verilir. Ancaq bizdə tam fərqli bir məqamda. Təhsildən yayılan uşaqlar, alternativ ailələrin övladları və eyni zamanda fiziki qüsurlu uşaqlara böyük yer ayırırıq. İndi də sözü Xətai Sənət Mərkəzinin rəhbəri Hürməti Zahid Məmmə verirəm, buyurun. Əziz balacalar, çox sevindirdi ki, sizin əsərləriniz bugün buradadır. Həqiqətən də əsərlərdə olan bir ruh bizim özümüzü də sevindirir, bəlkə də bizi cavanlaşdırır. Siz bizə hörmət eləmiş olursunuz, tək özünüzdə yox. Öz əsərləriniz qəşəkdir, yaxşıdır, uşaq ağlı ilə düşünəndə uşaq düşüncəsi daha təmiz düşünür, saf düşüncələr var burada. Bu saf düşüncələr, mövhəyə köçürdüyü əsərlər bizim də qəlbimizə oxşuyur və biz də baharı sizin kimi qarşılamaq istəyirik. Bu bizim üçün də çox xoşdur. Bugünkü tədbir həqiqətən də mükəmməl alınır. Əsas məqsəd balacaları sevindirməkdir. Bir balaca sevindirsə, deməli bizim hamımız sevinmiş sayılırıq. Hamımızı təbrik edirəm qarşıda gələn bayram münasibəti ilə və jüri kollektivində, Mədəniyyət Nazirliyi, Rəssamlar İttifaqını da hamımızı təşəkkür edirəm ki, bizə bir dəstək turlaşıb tədbirləri eləməkdir. Sağ olun. Elmira Vəliyeva. Məlikli Leyla. Gəl, baxın bəyəm. Məhmədov İmran. İmran Məhmədov. Gəl buraya, gəl. Səlimov Nahid bəy. Səlimov Nahid bəy. Səlimov Anar bəy. Anar bəy Səlimov. Məhmədli Raul. Məmmədova Milana. Milana Məmmədova. Məmmədova.
Cəfər oğlu Təbirə. Allah verdiyim Fərid. Fərid Allah verdiyim.